Sancho, sen Ergin'in ad gününe gittin. Niye gitmedin? Gittin. Bilmişsen Ergin niye gecikti? Ha, yazık Ergin. Onun paltarı yandı. Ne? Besi yakşı. Toy oldu. Toy? Bak onu indi bilirsin. Acil kazım onu görmüşsünüz. Bugünkü ay günü. Sabah öyle olmayacak. Her şey onların ürəyincədir. Bəs şəhərdə gəzən söz söhbətlər necə? Ürəklərindən xəbər verir? Ola bilər. Yox. Gördünüz də ürək yox deyir. Dil isə başqa. Yox. Məndə Aygün xanımın nişanı olacaq. Maraqlıdır. Külək hayanla nəsir? Kimsə gecə yatıb yuxuda nəsə görüb yazıb qəzetdə. Qorxurlar. Toy olacaq. Toy olmayıb elə. Deyirlər ki, toy olacaq. Görmək bir sənəcək verdim. Bir toy çoxdan olur. Bugün Aygün az görür. Təbrik eləyirəm. Sizcə bəy kimdir? Deyim bilmirəm. Öz aramızdır. Bu toy məsələsi yaman uzandı. Bu söz söhbətlər çoxdan gəzib dolaşır. Amma kim bilir, bəlkə onlar elə məhz Aygünün ad günündə gerçəkləşəcək. Yəqin bugün ad gündə nəsə baş verəcək, nələsə olacaq. Nə baş verirsə, xoş nəticələrlə nəticələnsin. Birazdan görəcəksiniz. Şahidən xəbərim var. Təbii ki, ürəkdən keçən sözləri hər kəs dilə gətirməz. Amma nə olsun, tək verilən hədiyələrin mənası olsun. Yenə nə deyib gəlsən, bu qismətsiz taleyinə. Hansa bu gətirsən, sancmamış ürəyinə. Toy kənara qoyub keçək onun özünə. Yəqin sevgilisinə özünü belə bəyəndirmək istəyir. Ona görə də mən amiqin səsi eşidən ki. Aygündən qeyri-adi bir hadisə gözləyirdi. Xoş gəlmişsiniz. Aycan, xoş gününüz olsun. Necəsiz, Florxan? Yaxşı olasınız, balamısın. Siz necəsiz? Florxan. Florxan, siz bilirsiniz, yəni burada deyilənlərə görə bugün... İstəyir, hər şey sənə qurban. Bəli, istəyir. Deyilənlərə görə burada nəsə baş verməlidir. Yəni maraqlı bir hadisə. Bilirsiniz, bilmirəm, ancaq Aygün xanım olan yerdə həmişə sürprizlər olur. Qırıncaoz nə sabı içir? Mən nə baş verə bilər ki? Başqalarını bilmirəm, mənim xəbərim var. Mən bütün hadisələrə hazıram. Bu ad günündə vəziyyət o qədər gərginləşdi ki, vəziyyətdən çıxış yolu tapmaq üçün xüsusi qüvvələr dəvət olundu. Sən bilirsən. Verənləri seyredən Aygün şoka düşdü. Namiq Qaraçuxurlu Aygünün bu vəziyyətindən sui-istifadə edib dərhal onların qarşısında etiraf da etdi. Yaxşı gedir, dostuna da qalır.
Elə bu anda Namiqə şərik çıxanlar da tapıldı. Sizcə o bu gün ekstremal vəziyyətə düşsə, bu vəziyyətdən çıxa bilər? Mən ölməmişəm ki. Bəs görəsən psixoloji durumu necədir? Mənfi emosiya ola bilməz. Əgər Ağabəy müəllim deyirsə, deməli elə də olacaq. Axı həmən gün hər şey onun komfortluğu üçün qurulmuşdu. Çox gözəl keçir. O gecənin hər bir anı, hər bir dəqiqəsi mənim üçün yadda qalan oldu. İlk öncə bizim diqqətimizi onun ümumi görünüşü, libası çəkdi. İmicdə Madonna'ya bənzəsə də əvvəlcədən planlaşdırılmış obraz tam fərqli olmalıydı. Fərq olmalıydı, tamam başqa bir libasda olmalıydım mən. Bəs görəsən nə oldu? Paltarım yandı. Doğrudan da Aygün əvvəlcədən demək heç düşmür. Amma nə yaxşı ki, o hər bir vəziyyətdən çıxış yolu tapır. Daha bahalı bir qiyafət aldım. Günüm mənə çox baha başa gəldi. Allah axını xeyr eləsin. Bu gecənin son sözünü demək Aqil Əmquliyevə qismət oldu. O da öz hədiyyəsi ilə Aygünü elə kövrətdi ki, o hər şeyi unudub tənhalığa qapıldı. Onun şirin payı isə uşaqlara çatdı. Bizim ideyamız idi. Belə, yəni planlaşdırılmış. O bizim üçün tort gətirdi. Mən Aygün Kazımovu çox istəyirəm. Sağ olsun mənim sponsorlarım. Sağ olsun FBI şirkəti. Bax belə, Aygün xanım Kazımova öz növbəti ad günündə onu sevənlərlə birgə keçirdi. O ki qaldı ona verilən hədiyələrə. Mən bugün Aygün xanıma bir çox şey hədiyə eləmişəm. Gün ötüb keçənləri evə hədiyə eləməm sən elə ki. Mən bu suala cavab verməyəcəyəm. Ki, mənim hədiyəm Aygünə bugün ziynət əşyası olacaq. Ziynət. Birdən ilə Namiqə xoşuna gəlmədi. Yox, Namiqə nedir? Mən orada yazmışam. Hörmətli, izzətli, Namiqli Aygün Kazımova. Elə bir şey vermişəm ki, kim oyla əgər əlaqə saxlasa Aygün xanımdan, mənim hədiyəmin vasitəsilə əlaqə saxlayacaq. İlin hədiyyəsi rabitə vasitəsi olsa da, ötən ilin hədiyyəsi Murad Dadaşovun hədiyyəsindəndir. Mənim sənə verdiyim hədiyyə, heç də Namiqin sənə verdiyi hədiyyə missiyasını daşımır, yox. Aygün xanım, qadın xoşbəxtliyi üçün daha nə lazımdır? Ailə səadəti, evlad və sevib sevilmək, o da ki sizdə. Bəsdir onlardır. Sağ olun.